Çok basmış, etkinler mümkün değil. Ha, çok güzel. Çok basmış. Siz temizlediniz. Evet, evet, temizledik. Düz 39 il bundan evvel 1982 ilin yanvarın 14'ünde Ulu Önder Heydər Əliyevin təşəbbüsüyle inşa edilmiş Molla Pənah Vaqifin məqbərəsinin açılışı olmuşdur. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Hörmətli mərasim iştirakçıları, ilk növbədə xahiş edirəm ki, vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin.